Qafqaz müsəlmanları idarəsinin sədri Şeyxülislam Allahşükür Paşazadə Fransanın Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Zakari Grosu qəbul edib. Səfiri səmimi salamlayan Allahşükür Paşazadə Azərbaycanda müxtəlif din nümayəndələrinin dostluq, qardaşlıq, qarşılıqlı anlaşma mühitində yaşamalarını böyük nemət kimi dəyərləndirdiyini və ölkəmizin Xristian dünyası ilə əlaqələrinin dərinləşməsini müsbət hal kimi qeyd edib. Şeyxülislam Allahşükür Paşazadə Azərbaycanın vətən müharibəsində qazanılmış səfərdən sonrakı müddətdə Azərbaycanla Fransa arasında münasibətlərdə müsbət meyllərdən məmnunluğunu ifadə edib. O bildirib ki, Azərbaycanın beynəlxalq hüquq çərçivəsində öz torpaqlarını işğaldan azad etmək uğrunda ədalətli mübarizəsinin bəzi dairələr tərəfindən dünyaya qərəzli şəkildə xristianlarla qarşıdurma kimi təqdim edilməsi iftiradır. Qafqaz müsəlmanları idarəsinin sədri bu təbliğatın daha çox Erməni Apostol Kilsəsi tərəfindən aparıldığını təəssüf etdiyini bildirib. Allahşükür Paşazadə xüsusi olaraq vurğuladı ki, xalqlar arasında davamlı sülh üçün Erməni Kilsəsi nifrət çağırışlarından birmənalı şəkildə imtina etməlidir. Fransalı səfir Allahşükür Paşazadəyə qəbala görə təşəkkürünü bildirdi. İstər bölgədə, istərsə də dünya miqyasında böyük nüfuz və ehtiram sahibi olan Şeyxülislamla görüşməkdən şərəf duyduğunu ifadə etdi. Səfir Azərbaycan da mövcud dinlər arası səmimi münasibətlərin, məzhəblər arası qarşılıqlı etiram mühitinin təkcə Qafqaz bölgəsi üçün deyil, Avropa məkanı, o cümlədən Fransa üçün böyük maraq və əhəmiyyət kəsb etdiyini vurğuladı. Azərbaycanın dinlər arası harmoniya modelinin Fransa da təşviqi baxımından postpandemiya dövründə bu mövzuda tədbirlərin vacibliyinə diqqət çəkən Zakari Gros səfirlikləri tərəfindən bu işə hər tərəfli təşkilatı dəstək verəcəklərini diqqətə çatdırdı. Daha sonra Şeyx Rəsulullah Şükürpaşazadə rəhbərliyi etdi Qaz müslümanları idarəsinin əzdində Bakı Beynəlxalq Dinlər və Sivilizasiyalararası Mərkəz xətti ilə bu günədək həyata keçirdikləri təşəbbüs və tədbirlər barədə səfir Zəqəri Qurosa ətraflı məlumat verdi və yaxın gələcəkdə Fransa ilə də dini mənəvi əlaqələr müstəvisində münasibətlərin yüksək səviyyəsi üçün səy göstərəcəklərini, dinlərarası əməkdaşlıq yönündə əməli fəaliyyətdən məmnun olacaqlarını bildirdi.